Təhsil sənin gələcəyindir. Uğura aparan yolun özüdür. Xəyallarına, hədəflərinə, uğuruna çatmaq üçün getdiyin yolda özünlə qürur duymağın üçün buradayıq. Türkiyədən Amerikaya, Polşadan Kanadaya, İngiltərədən Avstraliyaya dünyanın müxtəlif yerlərində bakalavr, magistratura, xarici dil kurslarında təhsil almaq şansını bizimlə əldə et. Peşəkar komandamızla birgə EduStart səni xəyalını qurduğun gələcəyə aparır. EduStartla səsin xaricdən gəlsin. Sabahınız xeyirli olsun, hörmətli tamaşaçılar. Hər birinizə uğurlu gün arzu edirəm. Bəli, yeni bir gün, yeni başlanğıc deməkdir. Ona görə də yeni başlanğıclara hazır olun. Beləliklə, EduStart Təhsil Mərkəzinin mütəxəssisləri bugün bilik saatının qonaqlarıdır. Mütəxəssislərimizi də təqdim etmək istəyirəm. İlahə Şıxverdiyeva, xaricdə təhsil üzrə mütəxəssis və Nəzrin Hacıbəyeva, xaricdə təhsil üzrə mütəxəssis. Salamlayıram gənc xanımlarımızı. Bəli, ilk öncə mən çox istərdim ki, siz şirkətiniz haqqda məlumat verəsiniz tamaşaçılarımıza. Sabahınız xeyir olsun, Vəfa xanım. Sizi və ekran qarşısında əyləşənləri salamlayıram. Çox təşəkkür edirəm ki, bugün bura bizi dəvət eləmişsiniz. EduStart Təhsil Mərkəzi 2015-ci ildən fəaliyyət göstərir. Dünyanın və Türkiyənin bir çox universitetləri ilə əməkdaşlıq edirik. Bizim Bakı ilə yanaşı Türkiyənin İstanbul və Ankara şəhərlərində daimi fəaliyyət göstərən ofislərimiz mövcuddur. İndiyə qədər minlərlə tələbənin tələb olmaq arzusunu reallaşdırmışıq və həmişə də onlar üçün buradayıq. Aha, çox gözəl. Nəyə görə dedim ki, yeni gün, yeni başlanğıcdır və yeni başlanğıclara hazır olaq. Buradan əslində bizim gənclərimizə, abituriyentlərimizə bir mesaj göndərdim. Çünki ali təhsil müəssisələrinə birinci turun, artıq imtahanlar verildi bütün qruplar üzrə, birinci turun nəticələri müəyyən qruplar üzrə, yəni müəyyən olundu. Neçənci qrupları? İkinci və üçüncü İkinci, qrupların üçüncü, balları. Bəli, bəli, balları artıq açıqlandı. Digər qruplar üzrə də yəqin ki, yaxın zamanda açıqlanacaqdır. Pis nəticə deməyəcəm, sadəcə ürəyincə olmayan, çünki hədəflər ola bilər yüksəkdir və bu hədəflərə bəlkə də birinci turda nail ola bilməyənlər və ya ixtisasla bağlı, məsəl üçün, ürəyi istəyən ixtisas var, təbii ki, hər kəsin bir məqsədi və arzusu var. Nəzrin xanım, o cür tələbələrə siz nələri buradan söyləmək istəyirsiniz, nələri məsləhət etmək istəyirsiniz? Çox sağ olun. İlk növbədə mən də sizi və bizi izləyənləri salamlayıram və bütün tələbələrə səsləndirəm ki, əgər istədiyiniz nəticəni toplaya bilməmişsə, az bal toplamışsınızsa, bu heç də son demək deyil. Hər işdə bir xeyir var, bu cür düşünün və əgər burada istədiyiniz ixtisasa qəbul ola bilmirsinizsə, ola bilər ki, tələbə hüquq istəyir və yaxud da tibbə qəbul olmaq istəyir və hər hansısa bir səbəbdən istədiyi nəticəni toplaya bilməyib, həmin tələbələrə, ümumiyyətlə Türkiyədə və yaxud da Avropada təhsil almaq arzusunda olan tələbələrə də həmçinin fərqi yoxdur burada nə qədər bal toplayıb. İstədiyi ixtisasa, tibdən, hüquqdan tutmuş, mühəndislik ixtisaslarına qədər, turizm istəyənlər, qastronomi, mutfaq sanatları, yəni bütün ixtisaslara qəbullarımız var. Bu heç də son demək deyil, heç də məyus olmasınlar, yaxınlaşsınlar, ətraflı məlumat alsınlar, biz onlara bütün hər şeyi A-dan Z-yə qədər izah eləyəcək, hansı formada qəbul alınacaq, necə gedəcəklər, bütün prosesi izah eləyəndən sonra isə hansı ixtisasa istəyirlərsə orada yerləşdirmələrini edəcək. Bəli. Və artıq belə bir sual verməyən vaxtıdır. Hansı universitetlərlə çalışırsınız? Çünki xüsusən də Türkiyədə təhsil almaq istəyənlər, istər gənclər, istər daha çox da valideynlər maraqlanırlar ki, Türkiyənin hansı universiteti daha yaxşıdır? Məsəl üçün, daha yaxşıdır dedikdə təbii ki, hansı universitet daha keyfiyyətli təhsil verir? Hansı universitetlərin şərtləri daha yaxşıdır? Bura təbii ki, həm deyək ki, təhsil haqlarından tutmuş və digər orada, çünki Türkiyə universitetlərini bilirik ki, öz yataqxanaları da olur, o yataqxanaların da müəyyən şərtləri olur. Buna görə İlahə xanım, çox istəyərdik ki, bir məlumat verəsiniz universitetlərlə bağlı. EduStart Təhsil Mərkəzi Türkiyənin həm özəl, həm də dövlət universitetlərindən çalışır. Özəl universitetlər hansı ki, İstanbul, İzmir, Ankara kimi şəhərlərdə yerləşir və 50-yə yaxın özəl universitet mövcuddur. Ən əsası dövlət universitetlərinə maraq var. Dövlət universitetlərindən isə Eskişehir, Yalova, Bolu, Sakarya, Alanya, İzmir, Tokat və s. şəhərlərdə yerləşən dövlət universitetləri ilə əməkdaşlıq edirik və biz bugün bura bir fürsətlə gəlmişik, hansı ki bu bir ilkdir. Belə ki, Bolu Abant İzzət Baysal Dövlət Universiteti üçün iyul ayının birinə qədər şirkət olaraq heç bir xidmət haqqı tələb etmirik.
Həmin tarixə qədər tələbələr sənədləri ilə yaxınlaşdılar. Bir daha qeyd edirəm ki, şirkətə heç bir ödəniş etməyəcəklər və biz cəmi 3 gün ərzində, 3 iş günü ərzində onların qəbul məktublarını onlara təhvil verəcək. Aha. Və qeydiyyat məsələsinə gələyə baxmayaraq ki, Azərbaycanda ali təhsil müəssisələrinə hələ də qəbul imtahanları davam edir. Nəyə görə deyirəm? Çünki ikinci mərhələdə var. Belə bir şans verilir bizim abituriyentlərə. Amma sizdə, yəni hal-hazırda bu deməli imtahanlar ərəfəsində deyim, belə deyim, qeydiyyat mümkündürmü? Yoxsa mütləq imtahanlar verilməlidir, ondan sonra qeydiyyata müraciət olunmalıdır? Çox yaxşı sualdır. Çünki tələbələr bizə yazanda gözləyirlər ki, biz attestatımızı alaq, iyulun ortası gəlsin, sonra müraciət eləyərik. Amma buradan hamısına bildirmək istəyirəm ki, qeydiyyatlar artıq çoxdan başlayıb. Aprel ayının əvvəlindən biz artıq tələbələrə qəbullarını vermişik. İstər özəl universitet olsun, istər dövlət universitet olsun, qeydiyyatlar başlayıb, qəbulların bir hissəsi verilib və hələ də verilməkdə davam edir. İndiyə qədər biz dövlət universitetlərindən, Bolu, Abant İzzət Baysal Universitetindən, Eskişehir Anadolu Universitetindən, Balıkəsir Universitetindən artıq qəbullar vermişik. Özəl universitetlərdən, İstanbul Atlasdan, Nişantaşından, Kültür Universitetindən biz artıq qəbullar vermişik. Şəkillərimizi çəkdirmişik tələbələrlə, digər proseslər artıq başlayıb. Aha, yəni qeydiyyat prosesi artıq başlayıb, hətta deyirsiniz müraciət müraciətləri də ünvanlamısınız. Aha, artıq qəbullar da çıxıb tələbələrə. Qəbullar da çıxıb. Bəli, bəli. Qəbullar da çıxıb, ona görə dedim artıq şəkilimizi də çəkdirmişik. Daha çox hansı universitetlər indi hal-hazırda tərcih edir gənclər və ya siz onlara hansıları tövsiyə edirsiniz? Çünki deyirsiniz ki, artıq qəbullar da çıxıb. Yəni bir balaca statistika yəqin ki aparırsınız da, yəni ki görə gənclər daha çox hansı universitetlərə, hansı şəhərlərə və hansı ixtisaslara maraq göstərirlər? Yəni hər kəsinizə cavablandıra bilərsiniz bu sualı. Ən çox Eskişehir, Anadolu, Bolu, Abant İzzət Baysal, Balıkəsir, Yalova tərcih olunur. Bunlar dövlət universitetlərdir. Ona görə ki həm sakit turizm şəhərləridir. Tələbə orada sıxılmayacaq, həm də maddi baxımdan onlar çox yüklənməyəcəklər. Özəl universitetlərə də maraq var. Hansı ki Ankara Medipol, Nişantaşı, İstanbula yerləşən digər özəl universitetlərdə müraciətlər olur. Aha. Bunu mən xüsusi bu sualı verdim ki, tamaşaçılar o qədər maraqlanırlar ki, sizcə hansı, Türkiyədə hansı universitet daha yaxşıdır? Yəni bu tip suallar çox gəldiyi üçün birbaşa sizin öz dilinizdən də eşitsələr daha yaxşı olar. Amma təbii ki, EduStart təhsil mərkəzinin ünvanları, nömrələri hal-hazırda ekranlarda var. Siz müraciət edə bilərsiniz, hətta birbaşa gedə bilərsiniz şirkətə. Orada təbii ki, mütəxəssislər bütün suallarınızı cavablandıracaqlar. Deməli, Türkiyə universitetlərinə qəbul olmaq üçün hansı qəbul şərtləri var? Birinci sualım budur. İkinci də, attestatla bilirik ki, qəbul var, bu haqda da danışacaqsınız. Attestat balının önəmi varmı? Və ya buradakı toplanılan, deməli, universitetə verilən qəbul imtahanlarındakı balla mümkündürmü? Onun da bir önəmi varmı? Biraz geniş məlumat verək bu haqda. Deməli, Türkiyə universitetlərinə qəbul iki cürdür. İmtahanlı və imtahansız. İmtahanlı şəkildə olacaq TRYÖS, SAT, DİM balı vasitəsilə. Bu arada TRYÖS bu ildən artıq TRYÖS olub. Əvvəl keçən ilə qədər, bu ilə qədər daha doğrusu YÖS idi. Yəni, artıq TRYÖS-dür. Bir YÖS olacaq, onun vasitəsilə bütün universitetlərə müraciət olacaq. Daha sonra SAT və DİM balı. Yəni, burada topladıqları balla da əslində müraciət eləyə bilərlər. Amma ən çox 90% tələbə attestatla müraciət etməyi seçir. Nəyə görə? Çünki attestatla həm yenə də istədikləri ixtisasa da qəbul ola bilirlər, keyfiyyətli universitetdə olur və qəbul biz çalışırıq 100% garantiya ilə. Və attestat balı təbii ki önəmlidir. Bu çox çox sağ olun ki bu sualı verdiniz. Nəyə görə? Yüksək attestat balı tələb edən ixtisaslar var. Tibb, diş, əczaçılıq, mühəndislik, memarlıq kimi ixtisaslar yüksək attestat balı tələb edir. Və artıq universitetlər də müəyyən qədər limit qoyublar ki, minimum 3.5 olmalıdır attestat balı ki, tələbə müraciət edə bilsin. Ancaq çox təəssüflər olsun ki, bəzən bəzi şirkətlər attestat balına nəzər yetirmədən, əvvəlcədən bilirlər ki, qəbul ola bilməyəcəklər, yenə də abituriyentin istəyinə uyğun universitet və ixtisasa razılaşırlar, müqavilə bağlayırlar. Ən sonda tələbənin istəmədiyi, müqavilədə qeyd etmədiyi ixtisas və universitetə yönləndirirlər. Tələbə də son vaxtı, yəni məcburdur, məcburiyyətdən razı qalıb gedir. Ancaq biz şirkət olaraq konsultasiya zamanı əməkdaşlarımız da elə biz özümüz də mütləq şəkildə tələbənin attestat balına nəzər yetiririk. Ona uyğun universitet və ixtisas təklif edirik. Müqavilədə də haranı qeyd eləyiriksə, 100% garantiya ilə də həmin yerdən qəbul alıb veririk onlara. Deməli, dediyiniz ixtisaslar tip diş, diş stomatologiya, diş həkimliyi, memarlıq, burada əczaçılıq. Aha. Deməli, bura ya imtahan verməlisən,
o dediyiniz imtihanı, ya da ki atistat balın yüksək olmalıdır. İmtihan verməsələr də olar, amma atistatla müraciət edirlərsə atistat balı 5 olmalıdır. Yəni, bax, bu informasiya çox önəmlidir. Nəyə görə deyirəm? Çünki mən belə bir informasiya işitmişdim ki, bu cür ixtisaslara deməli, imtihansız mümkün deyil. Mütləq imtihan verməlisən. Amma atistat balın əgər yüksəkdirsə, deməli, Türkiyə universitetlərində tip sahəsi üzrə də təhsil ala bilərsiniz, stomatologiya üzrə də təhsil ala bilərsiniz, əczaçılıq, mühəndislik, memarlıq. Yəni, indi hal-hazırda, yəni düzdür, tək indiki dövrün tələbinə uyğun deyil bu. Həmişədən bu ixtisaslar, hər zaman tələbatlı ixtisaslar olubdur. Amma təbii ki, hər zaman da belə deyə də yüksək bal tələb edən, yüksək bilik tələb edən, bacarıq tələb edən ixtisaslar olub. Ona görə atistat bu qədər önəmlidir. Siz düşünün ki, biraz bu atistatla qəbul məsələsinə bilirsiniz ki, bir mənalı yanaşmırlar. Düşünürlər ki, necə ola bilər ki, Türkiyə universiteti atistatla qəbul olur, edir. Amma biz hər zaman vurguluyoruq ki, bu beynəlxalq bir proqramdır. Yəni, qəbul olmuş beynəlxalq proqramdır. Deməli, mən belə bir sual verim. Türkiyə universitetlərinə, Nəzrin xanım, oğlanlar qəbul olduqdan sonra hərbi qulluqdan möhlət alınırmı, verilirmi? Ki, onlar təbii ki, getsinlər, təhsil alsınlar, artıq ondan sonra deməli, hərbi qulluğa yollansınlar. Aha, bəli, bizdə müraciət edən oğlan valideynləri, belə deyim, ikinci verdikləri sual oldu ki, bəs əskərlikdə möhlət veriləcəkmi? Əyəni təhsil alırsa tələbə, fərqi yoxdur hansı ölkədə təhsil alır. Əgər əyəni təhsil alırsa, mütləq şəkildə ki, ona əskərlikdə möhlət hüququ verilir. Gedir, oxuyur, qaydandan sonra artıq hərbi qulluğa yollanır və diplom tanınması məsələsi də heç bir problem olmadan, əgər əyəni təhsil alırsa, tələbənin diplomu tanınır. Sadəcə bu əskərliyə verilən sənəd məsələsində bir dəyişiklik var, kiçik bir dəyişiklik. Hansı ki, sənəd əvvəllər Türkiyədən göndərilirdi. Burada Türkiyə Eğitim Müşavirliyində təsdiq olunurdu, Azərbaycan dilinə tərcümə təsdiq olunub, aparıb hərbi komissarlığa verilirdi. Amma indi o qayda biraz dəyişiklik eləyiblər. Türkiyədəki sənəd orada apostil olmalıdır. Notarial təsdiq olmalıdır, təzdən Azərbaycana qayıtmalıdır və burada artıq müşavirliyə getmədən tərcümə təsdiq olunub, aparıb komissarlığa verilməlidir. Nəzrin xanımın verdiyi məlumat çox önəmli idi. Hərbi, deməli, əskərlikdə möhlət verilir. Amma bir halda ki, siz bu prosesi, bu qaydanı düzgün yerinə yetirəsiniz və zamanında, burada zaman da çox önəmlidir. Təbii ki, bu qaydanı burada biz vaxt yoxdur, hamısını açıqlaya bilmirik. Ona görə EduStart təhsil mərkəzinə siz müraciət etdiyi xaricdə təhsildən bağlı, onlar sizə özləri hamısını izah edəcəklər. Bir də diplomun təsdiqi, Nəzrin xanım vurguladı ki, diplomun təsdiqində də heç bir problem olmur. Ümumiyyətlə, gəlin diplomun təsdiqindən danışaq. Diplomun təsdiqi, bu sualı verməyəcəm, təsdiqlənirmi? Hansı hallarda təsdiqlənmir? Çünki bu sual narahat edir valideynləri. Məsəl üçün, burada müxtəlif düşüncələrdədir valideynlər. Deyirlər ki, özəl universitetdə təsdiqlənməyəcək. Bilmirəm, orada fərqli-fərqli kriteriyalar özlərindən bəlkə də icad edir, amma ən təbii ki, doğru məlumatı mənbənin özündən eşitmək daha yaxşı olar. Elahi xanım, hansı hallarda təsdiq olunmaya bilər? Təhsildə Keyfiyyət Təminatı Agentliyinin xarici diplomların təsdiqlənməsi ilə bağlı bir çox amilləri mövcuddur ki, hansı ki, deyək ki, bu şərtlər ödənsə, diplom təsdiqlənəcək və yaxud təsdiqlənməyəcək. Onlar budur ki, tələbənin xaricdə oxuduğu universitet öz ölkəsi tərəfindən akreditasiya olunmalıdır, həmin ixtisas Azərbaycanda olmalıdır, həmin təhsil növü Azərbaycanda olmalıdır və s. Yəni, Türkiyədə də əyani təhsil var. Zatən Türkiyədəki bizim çalışdığımız universitetlər Türkiyə YÖK tərəfindən akreditasiya olunub. Həmçinin həmin ixtisaslar Azərbaycanda da mövcuddur, əyani təhsil Azərbaycanda da mövcud olduğuna görə diplomlar əyani təhsil alındıqda, davamiyyətdə heç bir problem olmadıqda təsdiqlənir. Təsdiqlənmir distant diplomlar, çünki Azərbaycanda distant təhsil növü yoxdur. Bunun yəni universitetlə əlaqəsi yoxdur. Burada məsələ təhsil növüdür. Bir daha deyim ki, distant təhsil təsdiqlənmir. Hətta bu yaxınlarda təsdiqlənməyən universitetlərin də siyasi açıqlandı və burada qətiyyən Türkiyə universitetləri yoxdur. Təsdiqlənmir Rusiya, Ukrayna, Gürcüstan universitetləri. Yəni burada təhsilin növündən asılı olmayaraq mı? Məsəl üçün siz dediniz ki, bir tək distant təhsil növü təsdiqlənmir. Dediyiniz ölkələrdəki universitetlərin deməli diplomları niyə təsdiqlənmir?
orada da mı distant təhsil? Orada əslində qiyabi təhsildir. Qiyabi və distant təhsil bir-birindən fərqlənir. Ancaq qiyabi təhsil olduğu halda belə, indi dövlətin qərarıdır. Davamiyyətdə problemlər yaşandığına görə artıq onlar da təsdiqlənməyəcək. Yəni, mənim o zaman, İlahi xanım, belə deyək. Bu universitetlə mi əlaqəlidir təsdiqlənməməsi, yoxsa tələbələrin davamiyyəti ilə mi bağlıdır? Hər ikisi ilə, bəzən universitetlə əlaqəlidir, bəzən universitetin akreditasiyası olmur. Bəzən qiyabid ancaq tələbə getmir, vaxtında orada iştirak eləmir. Tanınma prosesi zamanı tələbənin xarici pasportuna da baxırlar ki, nə qədər müddət həmin ölkədə olub. Orada bir gün, iki gün belə azlıq görsələr, o tanınmayacaq. Zaten dediyim ki, burada yaxşı hal odur ki, Türkiyə universitetləri o siyahıda yox idi. İstər özəl, istər dövlət, Türkiyənin bütün universitetlərinin diplomu tanınacaq. Çox gözəl. Ümumiyyətlə, o siyahı ilə deməli, Təhsil Nazirliyinin saytında mı tanış olmaq olar? Hörmətli tamaşaçılar, əziz valideynlər və əziz gənclər, siz özünüz Təhsil Nazirliyinin saytına girərək, orada o siyahı ilə tanış ola bilərsiniz ki, hansı universitetlərdir ki, onların diplomları tanınmır. Nəyə görə buradan sizə müraciət edirəm? Çünki, təbii ki, güvənilir şirkətlər var. Amma bəzi şirkətlər var ki, yəni bilmək olmur, onlar yanlış informasiya da verə bilir. Ona görə ən yaxşı informasiyanı özünüz güvənəcəyiniz mənbədən öyrənməkdir. Təbii ki, Təhsil Nazirliyinin saytında da ən doğru təhsillə bağlı informasiyalar yerləşdirilir. Ona görə mən çox xahiş edirəm ki, özünüz tanış olun bu məlumatla. Düzdür, mən təşəkkür edirəm ki, İlahi xanım da bu məlumatı verirdi ki, orada da bax, siyahı var, hansı universitetlər. Diqqətimi bilirsiniz nə çəkdi? Türkiyə universitetlərinin heç birinin adı yoxdur dediniz. Xeyr. Amma distant təhsil var. Sadəcə o, belə deyək, universitetin içində təhsilin növləri də var. Məsələn, bir universitetdə həm distant təhsil var, həm əyani, həm qiyabi. Ona görə biz seçməliyik. Əyani, qiyabi təhsil təsdiqlənir. Təsdiqlənir mi? Ümumiyyətlə, Türkiyədə qiyabi təhsil yoxdur. Distant təhsil var. O da təəssüf ki, təsdiqlənmir. Burada da məsələ universitet deyil, təhsilin növüdür. Nəzrin xanım, Türkiyədə deyirlər yaşamaq tələbə üçün çox çətin olacaq. Təhsil haqları çox yüksəkdir. Ümumiyyətlə, çətindir təhsil almaq, oxuyub başa vurmaq universiteti. Bax, bütün bu məqamlara siz toxunun zəhmət olmasa. Əlbəttə ki. Birinci yaşamaq hissəsindən başlayayım ki, bu tələbənin öz seçimidir. Biz tələbə üçün həm yataqxana, həm də ev təşkil edə bilirik. Artıq tələbə hansını seçəcəksə, şirkət olaraq onu öz öhdəmizə götürürük və tələbə hansını istəyirsə, ona yerləşdirmə edilir. Bundan əlavə, əgər tələbə getdiyi şəhərdə çətinliyə düşərsə, sizlə əlaqə saxlaya bilir mi? Əlbəttə ki, Ankarada, İstanbulda yerləşən daimi fəaliyyət göstərən ofislərimiz var, onlara da müraciət edə bilər və çətinlik nədirsə onu həmən aradan qaldıracaq. Yaşam xərcləri isə şəhərə görə dəyişir. Mərkəz şəhərdirsə, məsələn, İstanbul, Ankara, İzmir kimi böyük şəhərlərdirsə, o şəhərlərdə təbii olaraq bizdə necə ki, mərkəz şəhərlərdə yaşam xərcləri daha bahadır digər şəhərlərə nisbətən, Türkiyədə də eyni formada. Əgər İstanbul, İzmir, Ankara kimi şəhərlərdə təhsil almaq istəyirsə, orada tələbənin aylıq xərci, təbii ki, bura yataqxana, günlük xərcləri də daxildir. Minimal 600 min manat arası dəyişəcək. Amma bölgə şəhərlərdə təhsil alacaqsa, orada 500-800 manat arası dəyişir. Təbii ki, bu yenə tələbənin hansı yataqxananı seçdiyindən, neçə nəfərlə qaldığından, evi harda tutduğundan, evdə neçə nəfərlə qaldığından, yataqxananın verdiyi şəraitdən asılı olaraq da dəyişəcək ki, çünki 180 manata aylıq olan yataqxana da var, 300-400 manata olan yataqxana da var. Yəni, büdcəyə uyğun olaraq seçim edəcək. Tələbə hansını seçəcəksə, artıq xərcləri də ona uyğun hesablanacaq. Çox qısaca, İlahi xanım, hansı sənədlərlə sizə müraciət etsinlər, vaxt itkisini qarşı alaq, birbaşa o sənədlərinə gəlsinlər. 11 illik atistat mütləq apostil olunmalıdır. Əgər atistat hələ almayıblarsa, tələbənin 11-ci sinifdə oxuduğuna dair arayış, daha sonra transkript, yəni 9-10-11-ci sinif qiymət cədvəli, şəkil 4,5-ın 6 ölçüsündə 6 ədəd, şəxsiyyət vəsiqəsi və yaxud da pasportuna müraciət edə bilərlər. Bu ildən başqa bir dəyişiklik var ki, belə bir şey deyim, denklik sənədi alınır. Denklik sənədi nədir? Azərbaycan atistatının, Türkiyə atistatının bərabərliyini göstərən bir sənəddir. Həmin sənədi vermək üçün artıq Türkiyə Eğitim Müşavirliyi atistatları apostilli istəyir. Tələbələr də bunu 5 saylı asan xidmətdə həyata keçirə bilərlər. Daha ətraflı təbii ki, EduStart Təhsil Mərkəzindən məlumatları əldə edə biləcəksiniz. Studiyamızın qonaqları EduStart Təhsil Mərkəzinin xaricdə təhsil üzrə mütəxəssisi İlahə Xışıqverdiyeva və xaricdə təhsil üzrə mütəxəssis Nəzrin Hacıbəyeva idi. Belə, qısa fasilədən sonra proqramımız davam edəcək.
Əziz dostlar, attestatınız havada qalmasın. EduStart təhsil mərkəzinə gəl, sadəcə attestatla. İmtahan vermədən gələcəyin həkimi, mühəndisi, müəllimi, biznes adamı, turizm mütəxəssisi və vəkili ol. EduStart hər il yüzlərlə tələbənin xəyallarını və hədəflərini birləşdirən körpüdür. Türkiyənin Eskişəhər Anadolu, Bolu Abant İzzət Baycal, Yalova, Balıkəsir, Tokat Qazi Osman Paşa, Alanya Alaaddin Keykubat və sair universitetlərinə qəbul başlayır. Gəlin birlikdə uğurlara imza ataq. EduStart sənin xəyalını qurduğun gələcəyə aparır. Sağlam təməllərə dayanaraq təhsil sisteminə hər zaman yeni nəfəs və yüksək keyfiyyət qatan İzə nəşriyyatı şagirdlərə dərsi əylənərək öyrənməkdə yardımcı olan arzuladıqları kitabları ərsəyə gətirməkdə davam edir. Missiyamız öz sahəsində ixtisaslaşmış kollektivlə təhsildəki ən son yenilikləri təqib edərək keyfiyyətli və müasir nəşrlərlə gələcəyimiz olan şagirdlərin təhsil həyatlarında fəal rol oynamaqdır. İzə nəşriyyatı, arzuladığım kitab. Bilik saatı davam edir və artıq video çarxdan da izlədiyiniz kimi İzə nəşriyyatı studiyamızın qonağıdır. Yəni, mən şirkətin adını olaraq deyirəm, studiyamızın qonağıdır. Daha doğrusu, İzə nəşriyyatının direktoru Orxan Bəyov bizimlədir. Orxan Bəy, salamlayıram sizi. Və artıq məktəblərdə yavaş-yavaş bir gün qaldı da, bildiyim qədər rəsmi olaraq. Yay tətilinə bir gün qaldı, amma hər zaman olduğu kimi bu bizim vaxtımızda da belə idi. Tətildən bir neçə gün öncə artıq yavaş-yavaş uşaqlar özlərinə tətil elan edirdilər. Düzdür, bu yəni normaldır, bunu normal qəbul edirik. Nəyə görə? Çünki kitablardır falan, yəni yavaş-yavaş belə deyək də tətil öncəki proses başlayıb ona görə. Tətil günlərini, deməli, uşaqlar necə səmərəli təşkil edə bilər, uşaqların tətil günlərini necə səmərəli təşkil edə bilərik? Yəni, ümumiyyətlə, tətildə uşaqlar kitab oxumalıdırmı, necə olmalıdır bu proses? Bu haqda bizə Orxan bəy məlumat verəcək. Və elə bir ilk sualım da belə olacaq ki, yay tətilini uşaqlar necə səmərəli keçirməlidir? Çox üzr istəyirəm, bizim vaxtımızda biz yay düşərgələrinə gedirdik. Bu qanun uydu və o yay düşərgələrində həqiqətən səmərəli vaxt keçirirdik. İndi siz necə düşünürsünüz bir mütəxəssis olaraq? İlk öncə bizi izləyənləri salamlayıram, şagirdlərimizi yaxın oturmağa dəvət edirəm. Çünki bugün onlara yay tətilini necə səmərəli keçirə bilərlər öz praktikamızdan və nəşrlərimizdən göstərək izah etməyə çalışacaq. Ümumiyyətlə, yay tətili deyəndə şagirdlərin ağlına ilk gələn şey əylənmək olur. Çünki havalar istiləşir, artıq yəni məktəb davam etsə də havaların istiliyi ilə bağlı olaraq şagirdlər bir çoxu artıq tətil moduna girmiş olurlar və özlərini artıq tətildə kimi hiss eləyirlər. Təbii ki, sabahdan etibarən də dərslər yekunlaşır və rəsmi olaraq tətilimiz 3 aylıq bir müddətlə başlayır. Amma bizim hər zaman dediyimiz bir məsələ var ki, yay ayları sadəcə əylənmək üçün deyil və eyni zamanda da öyrənmək üçündür. Çünki bizim övladlarımıza biz onları yaxşı plan proqramla, yəni valideynlər əsasən, çünki artıq məktəblər bitdiyi üçün daha çox valideynlərin üzərində bir məsuliyyət var ki, onlara gözəl bir yay aurası verə bilsinlər ki, şagirdlər orada həm əylənərək, həm də öyrənə bilsinlər. Bu baxımdan şagirdlər nə edə bilərlər? Ümumiyyətlə, bu son zamanlarda diqqət etdiyimiz bir şeydir ki, şagirdlərimizə bir hədəf qoymalıyıq. Yəni, ümumiyyətlə, şagirdin bir yay hədəfi olmalıdır. Yayda mən nələr etmək istəyirəm? Adətən necə olur? Yay başlayır və yay o şəkildə də bitir. Yəni, heç kimin bir hədəfi olmur, yay ərzində plan proqram qurulmur, valideyn də ümumiyyətlə buna çox da bir maraqlı olmur. Bir də məktəb başlayanda artıq başa düşülür ki, bəzi şeylərdən geri qalma olub və yaxud 3 aylıq bir uzun bir müddət var. Bu aylar ərzində biz nələr eləyə bilərik və yaxud valideyn evdə də uşağınla birlikdə görür ki, artıq övladı evdə çox vaxt keçirir və bəzən olur ki, boş-boş oturur. Buna görə valideynlərə də bizim tövsiyəmiz odur ki, öncədən çox yaxşı bir araşdırma etsinlər və övladlarına gözəl bir yay proqramı çıxartsınlar. Yəni, əgər biz övladlarımıza gözəl bir yay proqramı verə bilsək, mən düşünürəm ki, onlar çox yaxşı nəticələr əldə edə bilərlər. Yəni, bu 3 aylıq bir müddət. Və biz adətən yay necə başlayıb, necə bitdiyini hiss eləmirik. Bu elə il ərzində, tədris il ərzində də bu şəkildə olur. Amma baxdığımızda 3 ay var. Yəni, bu 3 ayda elə tədris ilinin 1/3 qədər müddəti və
uzun bir müddət. Bu uzun müddət ərzində şagirdlər həqiqətən çox yaxşı alışqanlıqlar əldə edə bilərlər, yaxşı təkrarlar edə bilərlər, daha yaxşı hazırlaşa bilərlər. Vaxt çox olur, çünki məktəbdə onlar daha yüklü olurlar. Bəli, get, gəl, fənlər var, dərsə getmək var. Bunun yolunu nəzərə alsaq, yolda yəni vaxt gedir. Amma yayda o qədər çox vaxt olur ki, və rahat olurlar. Digər məsəl üçün, indi elə tədrisin formalaşmasından danışanda siz bizə təbii ki, deyəcəksiniz ki, hansı kitabları oxumaq daha məsləhətlidir, sizin izə nəşriyyatı olaraq yay tətili üçün hansı kitablar nəzərdə tutulur. Bir də hədəf məsələsini dediniz, Orxan bəy, çox gözəl bir məqama toxundunuz. Ümumiyyətlə, bu hədəf, məqsəd, bunların hamısı uşaqlıqdan formalaşmalıdır və bunu da təbii ki, bizə valideynlər və müəllimlər aşılamalıdırlar ki, insanın hədəfi olmalıdır, insanın məqsədi olmalıdır və belə bir deyim var idi, çoxdan da o deyimi heç kəs xatırlatmır. Deyir ki, məqsədsiz insan yelkənsiz qayığa bənzər, külək harısı tərəfə vursa, o tərəfə aparacaq, yay da tez bitir, vaxt çox sürət, siz yəqin ki, fərqindəsiniz də, əvvəlki vaxt çox sürətlə gedir, əvvəllər bu qədər sürətlə getmir. Özə toxunmaq istəyirəm. Ümumiyyətlə, övladların hər birimizi, uşaqları, böyüklərin artıq o qədər informasiya qəbul edirik ki, istər telefonlar, istər elektrik cihazlarla, o bizim vaxtımızı sürətli şəkildə aparır. Və biz bir anda oyanırıq ki, bir saatdə telefonla oynayırıq. Məntiqi izahdır bu. Bir saatdə, yəni o qədər belə lazımlı, lazımsız o qədər informasiya ötürülür bizə və biz onu götürürük. Amma bunlardan aralı tutmaq üçün övladlarımızı təbii ki, birinci olaraq hədəfi, planlama, yəni hədəfini qoydurtmalıdır. Nəsə üçün, Orxan bəy, hədəf? Hədəf nə olmalıdır? Qısaca deyək ki, hədəf yay ərzində şagird əylənməlidir, amma əyləncəsini də yaxşı şəkildə formalaşdırır. Dənizə getmək, başqa rayona getmək, qohum-əqrabasını ziyarət etmək, piknik etmək, dostlarla birlikdə hər hansı bir aktivitə etmək. Yenə də maarifləndirici bir əyləncə olmalıdır. Ondan əlavə tədris prosesi, yəni hədəflərdən tədris prosesi necə olur? Bunun üçün, ümumiyyətlə, bunları etməkdən öncə, mən deyərdim ki, hədəfdən sonra planlama gəlir. Yəni, şagirdlər doğru şəkildə bir planlama etməlidir. Günlərini. Bəli, günlərini planlama, planlı şəkildə etməlidir. Məsəl üçün, deyək ki, şagird il ərzində bir neçə fəndən tədris keçilib və o bir neçə mövzuları artıq bilir və yay ərzində də bunları doğru şəkildə bölgüsü ilə, yəni planlı, proqramlı şəkildə hədəflərinə doğru çatmalıdır. Misal üçün, hədəfi nə ola bilər? İl ərzində keçdiyi bütün mövzuları təkrar etmək. Amma bunu belə baxanda biraz daha qorxunc gələ bilir ki, bu qədər keçirilir, 9 ayda keçirilənləri mən 3 ayda qısaltılmış bir proqramla necə edə bilərəm? Burada artıq şagirdlərin dadına təbii ki, hər zaman olduğu kimi izə nəşriyyatı çatır. İzə nəşriyyatı olaraq biz bu kimi hallarda nələri tövsiyə edirik? İzə nəşriyyatın yay tapşırıqları kitablar. Artıq illərdir ki, şagirdlərin sevimlisi halına gəlmiş yay tapşırıqı kitablarımız var. Bu kitablar nə üçün önəmlidir? Bu kitablar şagirdlərə planlı və proqramlı şəkildə və eyni zamanda bütün tədrisi, yəni müfredatı tam şəkildə, kurikulumu tam şəkildə öyrənə bilməsi üçün çox faydalıdır. Nədir burada? Misal üçün, deyək ki, burada üzərində gördüyünüz əsas fənlər, digər fənlərə də yer vermişik. Azərbaycan dilidir, oxuyub anlamadır, riyaziyyatdır, informatikadır, ingilis dili, həyat bilgisi. Yəni, birinci sinifdə və yaxud üçüncü sinifdə keçdikləri bütün mövzuları əhatə edəcək suallar var. Və buradakı suallar biz mövzu-mövzu qoymamışıq, qarışıq şəkildə qoymuşuq ki, şagirdlər bir mövzu üzərinə çox da sıxılmasınlar. Nə deməkdir bu? Yəni, bəzən olur, misal üçün, deyək ki, biz 2 rəqəmli ədədin 1 rəqəmli ədədi vurulmasını biz çox yaxşı bilirik. Buna aid, misal üçün, arxa-arxa 20 dənə sual həll etmək məni yora bilər. Amma, misal üçün, oradan bir sual etdiyin, sonra başqa bir sual edəndə, sən artıq oradakı əskiliyi də görə bilirsən və yaxud əskiliyin yoxdursa da belə mövzuları tam şəkildə tamamlanmış olursun. Bu, eyni zamanda Azərbaycan dili üçün keçərlidir, digər fənlər üçün də keçərlidir. Yəni, yormadan, yükləmədən uşaq beynini, zeyhnini bu kitablarda çox maraqlıdır. Bir kitabın içində bir neçə fənlən deməli, ev tapşırıqları var. Və əziz valideynlər, hətta siz tətilə getdiniz, ölkəni dəyişdiniz, tətilə getdiniz, yəni başqa digər ölkəyə və ya bölgələrdən birinə getdiniz. Bu kitabdan kimin, yəni uşağı hansı sinifdədir, təbii ki, üçün, neçənsi və qədər var bunlar? Bu məktəbə qədər hazırlıqdan 5-ci, 6-cı sinifə qədər bizim yay tapşırıq kitablarımız var. Alırsınız bu kitabı? Eyni zamanda rus bölməsi də var, göstərə bilərəm. Məktəbə qədərdən yenə də 4-cü sinifə qədər rus bölməsi kitablarımız da var. Yəni, bunu tam şəkildə bir dənə kitabı alıb, bir sonraki tədris ilinə də rahat çalışa bilərlər. Təbii, ondan əlavə biz şagirdləri nəyi də tövsiyə edirik? Bizim bu il izə nəşriyyatı olaraq layihələrimizdən biri də yay dəftərimdir. Bu, bayaq elə danışdıqlarımızın qısaca özəti olaraq və şagirdlərin və eyni zamanda valideynlərin də dadına yetəcək bir hədəfləri var burada içində, planları var içində, araşdırmaları var, hansı kitabları oxuyacaqları o haqda da məlumatlar yerləşdirilib. Bəzən ola bilər ki, şagird bir... Baxın bu dəftərə. Buyurun. Aha, deməli, yay dəftərim. Bəli. Maraqlıdır. İçində planlama.
tamam. istəyirdim. Nəyə görə? Bəli, burada qeydlər aparmaq üçün də, yəni bəli, bəli, var. Yerlərimiz yerlər, var. Yerlər var. Çox maraqlı deməli kitabları var İZE Nəşriyyatının. Artıq uzun-uzun illərdir ki, bu kitabları mütəxəssislər məsləhətləşərək digər ölkələrdəki hətta praktikanı bilirəm ki, qeyd edirlər, araşdırırlar. Daha aydın şəkildə necə olar, daha rahat şəkildə uşaqlara kitabdan izah etmək. Doğrudurmu Orxan Bey? Bəli, bu elə dəftəri biz hazırladığımızda bizim bir Fransadan çalışdığımız bir pedagogumuz var. Eyni zamanda uşaq psixoloqudur. Onunla tez-tez biz məsləhətləşirik. Hətta bu yaxınlarda onu ziyarətə də getmişdik. Yəni, onun da tövsiyələri əsasında bizim hazırladığımız nəşirlər və yay dəftəridir. Yəni bu dəftər vasitəsilə mən deyərdim ki, valideyn öz işini asanlaşdırmış olur və övladı da tam şəkildə rahat proqrama hazırlaşa bilər. Neçənci sinif üçün nəzərdə tutulmuşdur? Bu, ümumiyyətlə, 1-11 hamı istifadə edə bilərlər. Yəni, çünki içində biz bəzi kitablarda, oxu kitablarda qoymuşuq. Şagird deyək ki, riyaziyyat, Azərbaycan dili və s. onu həll etdi. Biraz da artıq vaxtı qalıb, onun yerini necə dəyərləndirə bilər? Təbii ki, əlavə olaraq da hekayə kitabları, uşaqları inkişaf etdirəcək kitabları oxuyaraq. Biz burada elə bir uşaqlar üçün də hər həftəyə bir dənə kitab qoymuşuq. Məsəl üçün, kitabı oxuyur. Burada deyək ki, birinci sinifə uyğun kitabdır, daha sonra böyük siniflərə uyğun kitablardır. Bu kitabı oxuyur, kitabın hekayə xəritəsini çıxarda bilir, kitabdan anladığını yaza bilir. Yəni, kitabın daha da maraqlı edə biləcək məlumatları da əldə edə bilir buradan. Yəni, zamanda sərbəst şəkildə hər hansısa bir hekayə ilə bağlı, istər fikirlərini mi, istər oradan öyrəndiklərini mi, maraqlı ona gələn bütün hər şeyi ora bəli, yəni, bəli, yəni, edə bilir. Bir dəftər vasitəsilə və bir dəftər, bir də kitab, təbii ki, bir də qələmlə. Onlar bütün yay ərzində çox maraqlı və gözəl şəkildə, səmərəli şəkildə keçirə bilərlər. Və bu şagirdlər üçün əslində burada elə gördüyünüz kimi hədəflərim, araşdırmalarım, planlarım, qeydlərim və s. hər birinə yer vermişik ki, şagird bir bu dəftər vasitəsinə, bir də bu kitab vasitəsinə tam şəkildə yay aylarını keçirə bilsinlər. Bu yay tapşırıqları ilə bağlı da onu qeyd edək ki, içində səviyyələr uyğun bölünmüş şəkildə suallar var. Yəni asan, orta, çətin səviyyəli suallar. Yəni belə deyək, şagird sadəcə bildiklərini təkrarlamaq yanaşı, yeni sual nümunələri görə bilir, yeni suallar öyrənə bilir və bunu da deyək ki, indi yay ərzindəri sizin də bayaq dediyiniz kimi şagird gedib başqa bir ölkədə də istirahətlədir, istirahət vaxtı bu kitabı istifadə edir və orada hər hansı bir sualı anlamadıqda nə edə biləcək, müəllimi də istirahətlədir deyək, o zaman çox rahat biz bu kitablarımızda video həllər qoymuşuq. Yəni burada içindəki QR kodu oxudaraq şagird girib sualların izahına da baxa bilir. Yəni, bu kitab eyni zamanda həm də çox öyrədici bir kitabdır. Yəni, yay ərzində müəllimlərini də narahat etməsinlər, müəllimləri də gözəl dincəlsinlər. Çünki bir il ərzində çox sağ olsunlar, övladlarımıza bəli, çox gözəl təhsil veriblər. Hə, eyni zamanda dediyimiz kimi, yəni bunun içində video həllərə də yer vermişik. Və ən əsası, biz bilirik ki, ümumiyyətlə, siz özünüz də bunu təsdiqləyərsiniz ki, oxuyan uşaqla, yazan uşaqla digər uşaqların çox fərqi olur. Misal üçün, yəni ola bilər ki, sinif ərzində bizim hər zaman bunu tövsiyə etdiyimiz bir şeydir. Əlaçı çox olur sinifdə. Azərbaycan dili, riyaziyyatı, ingilis dili, həyat bilgisində 5 alan uşaq çox olur. Amma onların içində onları bir-birindən fərqləndirəcək hissə oxuyan uşaq, yəni kitab oxuyan uşaq, yazı yazmağı bacaran uşaq daha da fərqlənir. Biz də bunları necə fərqləndirə bilirik və yaxud buna necə təşviq edirik? Təbii ki, İZE Nəşriyyatının oxu kitabları var. Oxu kitabları vasitəsilə şagirdlər oxuyaraq öz təxəyyüllərini inkişaf elətdirə bilərlər, daha da başqa bir ölkələrə səyahətə çıxa bilərlər. Misal üçün, bizim bir neçə kitabımız var ki, biri Londondan bəhs edir, biri İrlandiyadan bəhs edir, biri adalardan bəhs edir, biri Türkiyədən bəhs edir. Yəni, yay ərzində şagird deyək ki, nə bilim, hansısa Azərbaycanın dağ bir rayonunda o kitabı alaraq, özünü biz Oliver Twist-i oxuyaraq, o Londona gedib səyahət etmiş olaraq qayıdır. Yəni, mən o cüm şagird ibtidaisiyyəm şagird olarkən, qardaşım mənə tez-tez, mənə qardaşım məndən böyüydü və tez-tez mənə kitablar alıb gətirdi və biz onları oxuyanda hər zaman bir arzumuz var idi o ölkələri görmək. Və biz oxuduq, universiteti bitirdik, artıq işləməyə başladığında o ölkələrə birlikdə getdik. Nə gözəl. Və Orxan bəy, bax, bu xatirəsini danışır ki, qardaşı, çox təşəkkür edirik Orxan bəyin qardaşına, çünki o kitabları alıb, kitabları sevdirib və bəli, indi Orxan bəy İZE Nəşriyyatının deməli, direktorudur. Bəli. Hər şey uşaqlıqdan başlayır, uşaqlara kitabları sevdirmək lazımdır və əgər
xalalar, əmilər, dayılar, bibilər, hətta böyük qardaşlar və bacılar, siz də doğmalarınıza, körpələrə, yəni məktəb yaşda, hətta körpə məktəb yaşı olmaya da bilər, məktəbə yaşa qədər devir üçündə çox gözəl kitablar var. Hədiyə edin mütləq. Elə bax, tam indi zamanıdır ki, yay tətilində siz də İzə Nəşriyyatından bu cür gözəl kitabları öz doğmalarınıza hədiyə edəsiniz. Kitabdan gözəl elə hədiyə ola bilməz. Çünki kitablar bizi inkişaf etdirir, təxəyyülümüzü inkişaf etdirir və həqiqətən də kitab oxuyaraq biz səyahət etmiş oluruq. Özümüzü haradasa, Orxan bəy, həmin xarici o ölkələrdə kitabın qəhrəmanı belə hiss edə bilirik. O tarixə qayıdırıq, o ölkəyə gedirik, o mədəniyyəti görmüş oluruq. Aha. Təbii ki, o kitab oxumaq şahidləri bir başqa bir həyat qazandırır, mən deyərdim. Bayaq da sizin dediyiniz kimi, bizim məktəbə qədərlər üçün də yay tapşırığı kitabımız var. Məktəb qədər üçün yay tapşırığı nə üçün önəmlidir? Onu da qısaca vaxtımız varsa deyim. Məktəb qədər biz bilirik ki, hələ ilkin başlayırlar bir il ərzində və onların dərs müddəti də elə çox olmur, dərs saatları da az olur, dərs günləri də az olur. Və bu baxımdan şagirdlər bəs necə hazırlaşa bilərlər yay ərzində? Onlar yazmağı, oxumağı, riyazi ilkin bilikləri öyrənmiş olurlar və bunları təbii ki, az ilkin biliklər olduqları üçün unuda bilirlər yay ayında və bunları unutmaması üçün İzən Əşşadlı təbii ki hər zaman olduğu kimi bunu da düşünərək onlara çox gözəl bir yay tapşırığı hazırlayıb. Çox rəngarəng və görürəm ki belə milli ruhda hazırlanmış qəhrəmanlarımız var. Belə həm biraz Avropa stilindədirlər, həm biraz Azərbaycan stilində. İnteqrasiya etmişik. Bəli, aha. Yəni burada sonra məsəl üçün təbiəti qoruyaq. Hər bir mətnimizdə burada mətnlər vermişik uşaqlar üçün. Çox maarifləndirici mətnlər vermişik. Təbiəti qoruyaq. Mən bu kitaba baxım. Çox rəngarəng, çox gözəl, içində hətta mənim ən sevdiyim deməli ev heyvanları da var, çöl heyvanlar, küçə heyvanları belə də. Bu arada Orxan bəy, bir nüansı qeyd etmək istəyirəm. Mən çox istərdim ki, siz də mənə qoşulasınız. Buradan biz müraciət eləyək. Nəyə görə? Baxın, təbiət dedikdə təbiətdə bütün hər şey aiddir, biz də daxil və eyni zamanda küçə heyvanları da daxildir. Bəli. Havalar da bu arada çox isti keçir. Onlara su verək, biraz yemək verək, biraz da sevgi, mərhəmət verək. Bizim bu Çünki bunu aşılasaq uşaqlarınız çox mərhəmətli, çox gözəl böyüyəcəklər. Elə mi? Bəli, bəli. Bu yay dəftərimizdə biz uşaqlar üçün hədəflərdən biri də odur ki, misal üçün bir ağac əkək, bir gül əkək, küçə heyvanlarına yemək verək, su verək. Alqışlayıram sizi. Bəli. Təbiətimizi qoruyaq. Yəni bunların hər birinə biz öz kitablarımızda da, yay dəftərimizdə də yer vermişik. Mən bildim ki, kimə müraciət eləyəcəm. Mən bildim ki, Orxan bəy də məni dəstəkləyəcək. Çünki həqiqətən insanlara, daha doğrusu uşaqlara təbiəti sevək, təbiəti qoruyaq və bu təbiətə dediyim kimi hər bir ətrafda gördüyümüz yaşıllıqlardan tutmuş küçə heyvanları da daxildir. Ona görə onlara sevgi aşılayaq, sevgi ilə böyüdək ki, onların içində hər zaman ürəkləri sevgi ilə dolsun. Yəni aqressiya ilə küçə heyvanlarını böyütmək. Çünki bu aqressiya toplanır, gələcəkdə bizə qarşı da ola bilər. Ona görə də İzə Nəşriyyatının kitablarında da bax buna yer verilib. Burada gördüm, ona görə belə ürəyim açıldı. Biz elə efir vasitəsini izləyənlər məncə soruşurlar ki, bu kitabları bəs hardan əldə edə bilərlər? Kitabları bütün kitab mağazalarından və o cümlədən ofsayt mağazalarından əldə edə bilərlər və yay aylarında çox maraqlı keçirə bilərlər. Bu kitabdan biraz da bir qısa bir məlumat verin. Bu kitabda eyni zamanda həm çalışmalar, həm də testlər mövcuddur. Şagirdlərin sinif səviyyəsinə uyğun olaraq tam şəkildə hazırlanıb, yəni məktəbə qədər desə, məktəbə qədərə. Və ən çox verilən suallardan biri olur ki, məsəl üçün üzərində bir yazılı, bunu ikinci sinif işlədir, yoxsa ikinci sinifə keçən işlədir, yoxsa necə? Bunu ikinci sinifə keçən işlədir. Yəni birinci sinifi bitirənlər daha doğrusu, biri işlədir, ikini bitirənlər ikini, üçü bitirənlər üçü işlədir. Məktəb qədəri bitirənlərdə təbii ki, bu bizim məktəb qədər kitabımızı alıb işlədə bilərlər və hər bir bu digər kitablarımızın içində bayaqlarda toxunduğumuz yazı yazma qabiliyyətlərini də uşaqların inkişaf elətdirmək üçün biz belə bir yerlər vermişik. Məsəl üçün şagird özü haqqında mənim gələcəyim adlı bir inşa yaza bilir bura. Daha sonra sağlam bədəndə sağlam ruh. Yəni uşaqları biz bir baxımda yönləndiririk sağlam olmağa, sağlam qidalarla qidalanmağa. Yəni bununla İzə Nəşriyyatı demək istəyir ki, bir tək əzbərçiliyə deyil, məntiqin inkişafına. Çünki yazı yazdıqca uşaq düşünür, məntiqi başlayır çalışmağa, yəni işləməyə və orada artıq o düşündüklərini belə deyə də yazıya dökür. Bəli, söz bazaları artır, söz bazalarına yanaşı bunu necə istifadə edəcəkləri artır və yaxud valideyn alır, onu oxuyur. Harada düzəldiləcək yerləri varsa ona bildirir. Yəni ən azından o kimi yerlərin istifadə olunması ilə, yəni şahid bildiyi sözləri də istifadə edərək
daha dolğun, daha yaxşı cümlələr qurmağı da öyrənir. Mən bunu öz övladımla çox yaxşı yoxlayıram. Ona bir misal üçün bir mövzu haqqında deyirəm, yaz gətir. O yazıb gətirəndən sonra onu bax belə yaza bilərsən, belə daha yaxşı cümləni gözəlləşdirə bilərsən. Adətən uşaqlara verəndə nə edirlər? Çox iki sözdən ibarət cümlələr qururlar və tez qısa inşa olur. Amma onu yazandan sonra o hər cümləyə bir dənə də sözsiz əlavə etdiyində uşağın kəlmə bazası da artır, uşağın yazma qabiliyyəti, özünə inamı da artmış olur. Bəli, yəni bir sözlə yay aylarında da uşaqların beyni dayanmamalıdır, idman etməlidir. Bu da bəli, sanki bəli. Oxumaqla bir hər hansısa bir çalışmanı etməkdən beyin idman edir sanki və davamlı çalışdıqca da inkişaf edir. İzə nəşriyyatının bax bu cür gözəl kitablardır. Siz qeyd etdiyiniz kimi mağazalar hansı mağazalardan əldə edir? Ofsayt mağazaları. İstənilən kitab mağazaları bəli, bəli. Və xüsusən də ofsayt mağazaları. Ofsayt mağazaları bizim öz mağazalarımızdır. Oradan bəli. Da rahatlıqla kitablarımızı əldə edə bilərlər. Orxan bəy, siz İzə nəşriyyatının direktoru bu qardaşınız sizə davamlı kitab uşaqlıqda aldı mı deyə oldunuz? Yoxsa necə oldu? Yoxsa təsadüfən? Biz ikimiz də elə kitabları uşaqlıqdan çox sevirdik, çünki elə müəllim ailəsində yetişmişdik. Onlar, yəni onun yönləndirməsi ilə mən həm dərslərdə dediyimdə, məsəl üçün, mən Türkiyədə də uzun illər dərs də demişəm riyaziyyatdan. Təbii ki, bunların da yönləndirməsi ilə və təbii ki, ən əsası da övladlarımıza sevdiyimizdən və onlara daha yaxşı kitablar ərsəyə gətirmək istəyirəm. Təşəkkür edirəm Orxan bəy. İzə nəşriyyatının direktoru Orxan bəy studiyamızın qonağı idi. Qısa fasilədən sonra görüşürük. Sağ olun, sağ olun. Türkiyədə universitet tələbəsi olmaq istəyirsən, Türkiyənin prestijli universitetlərinin rəsmi nümayəndəsi Qafqaz Təhsil Mərkəzinə müraciət edərək, heç bir imtahanda iştirak etmədən, Azərbaycan Orta Məktəb Atestatınla cəmi bir gün ərzində tələbə adını qazan. Yaşıtların imtahan nəticəsi gözləyərkən, sən yaxınlarını qəbul cavabınla sevindir. Bu fürsət qaçmaz, elə indi yerlər məhdudlaşmadan bizimlə əlaqəyə keç. Davam edirik. Bilik saatındasınız. Bir daha sizi salamlayıram, hörmətli tamaşaçılar və Qafqaz Təhsil Mərkəzinin rəhbəri və təhsil məsələləri üzrə ekspert Nigar Məmmədli bizimlədir. Nigar xanım, sizi xoş gördük, xoş gəlmişsiniz. Və təhsil məsələləri üzrə ekspert, bunu niyə dedi? Çünki artıq neçə ildir bu işlə məşğulsuz? Yəni, xaricdə təhsillə bildiyim qədər siz daha çox bu istiqaməti, sizin istiqaməti. Xoş gördük Vəfa xanım. Hardasa bir 7-8 ilə yaxındır, xüsusən özüm məşğulam. Əvvəllər də bilirsiniz, bəhs etmişəm, əvvəlki illərdə özüm də xaricdə təhsil almışam. Ankaranın, Qazi Universitetinin məzunuyam. Buna görə də öz təcrübələrimi gənclərlə, namizədlərlə bölüşürəm, komandama da eyni şəkildə təbliğ edirəm. Yəni, uzun illər fəaliyyət göstəririk və fəaliyyətimiz ərəfəsində də kiçik işlər görməmişik. Hər il minlərcə namizədi abituriyenti tələbə adını qazandırırıq və qazandırmaqla yetinmir. Onların təhsil müddətincə də onların ilərləməsi üçün danışıqlar, əlaqələr davam edir. Çox gözəl. Elə bu ildə artıq yay aylarında bu məsələlər qabarır. İl boyu təbii ki, onlar abituriyentlər hazırlaşırlar, sonra qəbul imtihanları olur və bundan da əlavə xaricdə təhsil məsələsi aktuallaşır. Siz də bir ekspert olaraq hansı universitetləri, Türkiyə universitetlərindən əgər danışsaq, hansı universitetləri məsləhət bilirsiniz? Çünki özünüz də orada təhsil almışsınız. Bəli. Ümumiyyətlə, mən bunu başlıca olaraq vurgulamaq istəyirəm ki, biz əyani, qiyabi, bakalavr, magistr, doktorantura pillələri üzrə, əyani və qiyabi təhsil forması üzrə xarici universitetlərə qəbul həyata keçirdən çox böyük komanda şəklində çalışan bir şirkətik və bu xidmətlərimizlə yanaşı mən bir ekspert kimi burada təcrübələrimi bölüşəsi olsam demək istəyərdim ki, universitet seçimi edərkən əsasən nəyə diqqət etmək lazımdır? Universitet seçimi edərkən birinci bizim məsələmiz büdcə məsələsi olmalıdır. Yəni, məsələn, indi ekran önündə izləyirlər, universitet seçimi hər hansı bir marketdən yaxınlaşıb nəsə almaq kimi olmamalıdır. Çox yaxşı araşdırılır.
araştırılmalıdır? Bəs Nigar xanım necə araştırsınlar, hardan başlasınlar? Və ya Nigar xanım, bəli, hansı məqamlara, hansı nüanslara diqqət etsinlər ki, səhərsi gün o 4 il, 5 il peşmançılıqla nəticələnməsin? Birinci növbədə, əlbəttə ki, hamımız üçün nə önəmlidir? Büdcə məsələsi. Birinci növbədə büdcə çox önəmlidir ki, məsələn, universitet var, özəl universitetdir. Biznesin idarə edilməsi fakültəsini götürək. Bir universitetdə 2500 dollardırsa, illik təhsil haqqısı, digər bir universitetdə 650 manat ola bilər. Və bunu büdcə məsələsini birinci prioritet olaraq götürməli, yaxşı araşdırmalı. İkinci məsələ nə olmalıdır? İkinci məsələ lokasiyon məsələ, yəni coğrafi mövqeyi hardadır? Siz İstanbul mu istəyirsiniz, Ankara mı istəyirsiniz, İzmir mi istəyirsiniz, yoxsa metropol şəhərləri düşünmürsünüz? Metropol şəhərlərə yaxın, daha nisbətən sakit və necə deyim, əmniyyətli, təhlükəsiz bu tələbə şəhərləri istəyirsinizsə, bunları da müəyyənləşdirmək lazımdır. Çünki o tələbə şəhərlərində nisbətən yaşam xərcləri də daha iki qat hətta deyərdim ki, fərq edir İstanbuldakı yataqxana ilə İstanbula 3 saat məsafədə, 2 saat məsafədə yerləşən şəhərdəki yataqxana ücretləri, istər alışveriş, hər şeydə fərqi görürsünüz ümumiyyətlə. Yəni bu kimi ikinci məsələmiz olmalıdır. Harda yerləşməyi ilə bağlı Gürcüstana yaxın olsunmu, sərhədə, Azərbaycan tərəfə yaxın olsunmu? Görün nə qədər nüanslar var. Bir də mən çox istərdim ki, Nigar xanım, burdan siz də səslənəsiniz. İxtisas seçimində ən önəmlisi çox-çox düşünün. Yəni peşə, sənət seçimi elə bir şeydir ki, bu ömür boyu sizinlə gedəcək bir şeydir. Ona görə sonra ondan təbii ki, insan istədiyi yaşda ixtisasını da, peşəsini də dəyişə bilir. Amma vaxt, yəni nəyə görə? Sonradan düzdür, fikirlər dəyişə bilər, dəyişə də bilərsiniz. Amma düzgün seçmək. Yəni, bu ixtisas seçimi hansı kriteriyalara görə olmalıdır? Siz, məsəl üçün, Qafqaz Təhsil Mərkəzində bununla bağlı da bir nəsə araşdırma edirsinizmə? Əlbəttə, mütləq. Yəni, bu bizim ümumiyyətlə, necə deyim, işimiz, öhdəliyimizdir. Bunu ən səliqəli şəkildə həll etməliyik. Çünki dediyim kimi, bu hər hansı bir yerdən gedib nəsə almağa satışdan ibarət deyil. Bu təhsildir. Təhsil 4 illik, 5 illik. Bu qısa müddətli bir xidmət deyil. Gedirsən, haradansa kofe alırsan, kofe içirsən, xidmət bitdi deyil. Hətta Nigar xanım, türklərin belə bir deyimi var. Mən onlardan eşitmişəm. Deyir, insan bir işini, bir eşini. Çox diqqətli seçməlidir, ömür boyu bizlə gedəcəklər. Ona görə diqqətli seçin, hər ikisini diqqətli seçin və davam edirik. Siz potensialı yoxluyursunuz, bax biri gəlir, deyir ki, mən həkim olacam. Çox gözəl, həkimlərə hər zaman ehtiyac var. Hamımız olmaq istəyərik, bəlkə. Hər kəs həkim. Mən şəxsən, bayaqları mən buradan dedim, mən indi bu yaşda diplomum da oxumuşam, kariyera da qurmuşam, amma mən çox istərdim veterinar olam. Amma buna artıq zaman da yoxdur, vaxt da yoxdur və müəyyən yaşdan sonra bilirsiniz ki, qavramaq, götürmə bu çox məsuliyyətli bir işdir. İndi siz bunun gələndə necə bilə bilirsiniz ki, yönləndirmək olar ya yox? Tamam, mən elə suala cavab olaraq üçüncü nüansda nə dediyi birinci büdcə məsələsi önəmlidir universitet seçərkən, ikinci dediyi coğrafi mövqe önəmlidir, üçüncü də elə sizin sözünüzə qüvvət ixtisas deyəcəkdim. Yəni, ixtisas çox önəmlidir. Məsələn, ixtisas gələ bilər, valideyn deyə bilər ki, mən istəyirəm ki, uşağım memar olsun, memarlıq sahəsini düşünürük. Ancaq biz deyə bilərik ki, bəli, memarlıq mümkündür, qəbul ala bilərik, 100% əlaqələrimiz var, hər şey əladır. Ancaq bu, insanın yaradıcı bacarığı yoxdursa, ümumiyyətlə, yaxın gəlmirsə ora, sadəcə ailə toplanıb buna qərar veribsə memar olsun, onunla bağlı artıq biz namizətlə xüsusi sorğu-sual edirik, xüsusi testlər var, testlər aparırıq, danışıqlar aparırıq. Həm də bununla yanaşı bir nüansı da vurgulamaq istəyirəm. Keçən dəfə başıma gəldi, onu buradan deyim. Bir valideyn yaxınlaşdı ofisimizə, dedi ki, mən keçən il başqa şirkətlə adını verməyəcəm, başqa şirkətlə müraciət etmişdim, bəs birinci övladım üçün memarlığa illik təhsil haqqı 1000 dollar civarında dedilər. Ancaq bizi məlumatlandırmadılar ki, memarlıq təhsil müddətincə çox xərcli bir ixtisasıymış. Məsələn, bunu necə vurgulayaq? Memarlıqda maketlər, ləvazimatlar və o qurğular üçün lazım olan ləvazimatlar tələbə özü aldığı və yaxud da quraşdırdığı üçün, təqdim etdiyi üçün durmadan layihələr olduğu üçün birinci kursda belə, birinci il müddətində belə 2000 manatdan, 3000 manatdan çox xərci çıxa bilər illik təhsil haqqından əlavə. Yəni bu kimi nüansları da... Hətta bu xırda nüanslara belə diqqət yetirmək lazımdır. Çünki büdcə də çox önəmlidir. Büdcə olmadıqda o uşağın həmin ölkədə qalıb təhsilini davam etdirmək çox-çox çətin olacaqdır. Əlbəttə ki. Nigar xanım,
Və bütün bu məsələlərin ən yekununda və bəlkə də ən önündə gələni düzgün şirkət seçimidir. Hı-hı. Xaricdə təhsil şirkəti. Bəli. Yəni, hansı şirkətdir? Şirkət ki, bax, bu dediyiniz universitetlərə Bəli. Uşaqları yönləndirəcək. Bəli. Bəli, siz Qafqaz təhsil mərkəzi olaraq sizin qaydalarınız, şərtləriniz nələrdir, sənədləşməni necə aparırsınız, sonra qəbul aldıqdan sonra bu uşaqlarla orada əlaqə qurulurmu, tam o uşaqlar orada yerləşdirilənə qədər, hətta təhsil aldıqları müddətcə, siz onlarla maraqlanırsınızmı? Əlbəttə. Sualın ən başına qaydaq. Deməli, nə dedik biz orada? Sizin sualın başı necə idi? Baş odur ki, əsas təhsil şirkətində. Bəlbəttə, təhsil şirkətinə gələk. Dediyiniz kimi, düzgün yönləndirmə etsin. Təhsil şirkətindən danışası olsaq, yəni birinci sualımız nə idi? Universitet necə doğru seçilir? Aha. İkinci məsələ, hətta bəlkə birinci məsələ, xarici təhsil şirkəti necə seçilsin? Mən insanları çox yaxşı anlayıram. Hal-hazırda istənilən xidmət sahəsində o qədər çox alternativ var ki, doğrunu tapmaqda insan çox çətinlik çəkir. Hamısı hər şeyin yaxşısından danışır, çünki vitrində bizdə bu var, bizdə o var, biz belə edirik, biz elə edirik və bunlar önəmli deyil. Mən şirkətlər tanıyıram ki, mən insanlar mütəxəssis tanıyıram ki, ümumiyyətlə Türkiyənin özünü görməmiş, Türkiyədə hər hansı bir universitetin kampusunun qapısından içəri daxil olmamış, hər hansı bir orada səlahiyyətli nümayəndə rektorla görüşməmiş, heç bir əlaqəsi olmadan, indi hansısa vasitəçi böyük şirkətlər vasitəsilə qəbul alan, ancaq böyük vədlər verən, yəni hiss etməyən tələbəlik nədir, necə olmalıdır, danışan şirkətlər bilir, əlbəttə bunu biz bilirik, valideyn bunu necə təyin edə bilər, valideyn bu şəkildə təyin edə bilər ki, məzunları varmı, referansları nə qədərdir, neçə müddətdir bu çalışır, araşdıra bilər, bizim YouTube kanalımız var, bütün sosial şöbəkələrdə varıq, hər yerdən baxa bilərlər ki, rəylər nədir, nə şəkildədir, hansı tələbələrimiz olub, tələbələrimizin birbaşa əlaqə nömrələrini və yaxud da sosial şəbəkələrini veririk ki, birbaşa tələbə ilə əlaqəyə keçsinlər, hər hansı bir, məsələn, sual qaranlıq qalmasın. Və ya rəsmi müqaviləsi varmı, yoxsa mövsümü bir şirkətdirmi, mövsümü şəkildə aktivləşir, daha sonra tapmaq mümkün olmur. Yəni bu şəkildədimi ünvanı yəni köklü şirkətlər il boyu onlar fəaliyyət göstərirlər. İstənilən fəsildə, istənilən ayda, ilin hansı ayı olsun, fəsli olsun fərq etmir. Siz gedib əl çatan bəli olsunlar. Bu çox önəmlidir. Nigar xanım, gəlin artıq keçək bu sənədləşmə məsələlərinə. Siz tərəfindənmi bütün sənədlərin toplanması falan hamısı siz tərəfindənmi həyata keçirilir? Yəni biz bunu artıq hər dəfə efirdən səslənərək deyirik. Müraciət üçün hal-hazırda bilirsiniz ki, hələ attestatlar təqdim edilməyən məktəblər var və iyul ayı ərəfəsində təqdim ediləcək məktəblər var. Buna görə mart ayından, hətta aprel, may ayından müraciətlər bizə başlayıb. Və bu zaman 11 illik arayış, 11-ci sinifdə oxuduğuna dair arayış, transkript və 6 ədəd fotoşəkil və şəxsiyyət vəsiqəsi, hətta mümkünsə xarici pasportuyla, çünki miqrasiya işlərində Türkiyədə ona lazım olacaq, xarici pasportuyla yaxınlaşır, amma orijinal versiya ilə, yəni tərcümə təsdiqə getsin, onu düzəltsin, bunu düzəltsin. Bu işlər tamamən bizim şirkətimizə aiddir, şirkətimizin öhdəliyindədir. Aynə gözəl, yəni asanlaşdırırsınız bunların işini. Sadəcə orijinal vəziyyətdə siz əgər attestat yoxdursa, deməli arayış alırsınız, şəkildir, bir də dediniz... Xarici pasport şəxsiyyət vəsiqəsi və 9, 10, 11-ci sinif qiymətlərini göstərən transkript dediyimiz... Geri qalan işlərin hamısını siz edirsiniz. Bizdə də, öhdəlik bizdə. Neçə müddət çəkir bu proses? Çox maraqlı sualdır. Deməli, nə qədər çəkir? Tələbə deyək ki, gəldi, müraciət etdi günü sabah, sənədləşmə, qəbulun alınması universitetdən universitetə, ixtisasdan ixtisasa olaraq əlbəttə ki, dəyişir. Dövlət universitetlərində bu rəsmi səhifəsində elan edilən akademik təqvimə görə tənzimlənir. Məsələn, deyək ki, elan edib ki, iyulun 20-sində açıqlayacaq və topluca olaraq o şəkildə açıqlayır və biz o tarixi əlbəttə ki, göstəririk ki, siz bu tarixə qədər gözləməlisiniz. Bir ay çəkə bilər, bir ay yarım çəkə bilər, amma məsələn, özəl universitet istəyir, prioriteti odur ki, istədiyi ixtisası olsun, metropol şəhəri olsun, illik təhsil haqqı, büdcə problemi yoxdur. O zaman isə bir həftə, 3 gün, hətta 24 saat ərzində qəbul verən diplomu da rəsmi şəkildə tanınan kifayət qədər özəl universitetlər də mövcuddur Türkiyədə. Aha. Bir də mavi diplomlar, bu mavi diplomları hansı universitetlər verir? Ümumiyyətlə, mavi diplom nə deməkdir? Mavi diplom dediyimiz zaman, bəzən olur çıxışlarımızda bəhs edirik, tələbələrdə, namizədlərdə və valideynə belə bir fikir yararın ki, bizdəki qırmızı diplom kimi onu əldə etmək lazımdır, yaxşı oxumaq və s. Bu əldə ediləsi və ya qazanılası bir diplom deyil. Bu, universitetin təqdim etdiyi, bütün məzun olan hər kəsə təqdim etdiyi mavi diplomdur. Mavi diplom nə deməkdir? Avropa Birliyinə
üyə olan, üzv olan bütün şəhər, ölkələrdə o diplom birbaşa tanınacaq. Yəni orada magistr mi etmək istəyirsiniz Avropa Birliyinə daxil olan ölkələrdən birindən və yaxud da doktorantura mı oxumaq istəyirsiniz və yaxud da orada kariyera planlarınız mı var? Artıq siz mavi diplomlu bir universitetdən məzun olduğunuz üçün, əlinizdə də mavi diplom olduğu üçün sizdə hər hansı bir problem olmayacaq. Şad xəbər bundan ibarətdir ki, bu mavi diplom təqdim edən universitetlərə birbaşa imtahansız şəkildə Azərbaycan vətəndaşları qəbul ola bilər. Yəni dövlətlərə də, özəllərə də. Yəni bu ola bilər İstanbulda yerləşən Bağçaşehir Universiteti, Nişantaşı Universiteti, bu ola bilər Tokat şəhərində yerləşən Tokat Qazi Osman Paşa Universiteti və Aydın şəhərində yerləşən Adnan Menderes Universiteti. Yəni bir çox sabaha kimi sadalaya bilər. Bəli, çox universitetlər var ki, mavi diplomlar verirlər Türkiyədə və mavi diplomun ən yəni belə deyə də üstünlüyü odur ki, siz digər ölkələrdə çalışa bilirsiniz. O tanınma məsələsi var da, diplomun tanınma məsələsi ki, biz Azərbaycanda da bu haqda yəni çox düşünürük, çox danışırıq. Deməli, o diplomlar digər Avropa ölkələrində də yəni, tanınır və bu tanınmaq da o deməkdir ki, siz çox asanlıqla gedib o ölkələrdə, şirkətlərdə çalışa bilirsiniz. Bu ikili diplomla eyni anlayışdırmı, mavi diplom və ya ikili diplom? Mavi diplom məzun olduqdan sonra əldə edilən universitetin təqdim etdiyi diplom. İkili diplom isə bəzi universitetlərin Amerika, Avropa universitetləri ilə olan anlaşmalarıdır, müqavilələridir ki, məsələn, bir ixtisasda tələbə 2 il Türkiyədə, 2 il isə Amerikanın Amerikada yerləşən dövlət universiteti ola bilər, özəl universiteti ola bilər, həmin ixtisasında təhsil alır və məzun olanda iki diplomla məzun olur. Həm Amerikadan, həm də Türkiyədən. Məsələn, nümunə kimi İstanbul Texnik Universiteti, Orta Doğu Texnik Universiteti, İzmir 9 Eylül Universiteti SANI proqramları var. Buna SANI deyirlər. Bu proqrama daxildir. Məsələn, mühəndislik, biznes idarə etmə kimi fakültələr, hansı ki 2 il Türkiyədə, qardaş ölkədə 2 ildə, Amerikada yenə yenilik. Yəni mübadilə proqramıdır bəli, bu. Bu mübadilədir. Bu ikili diplomdur. İkili mübadilə proqramlarına gəlsə Erasmus, Mevlana, Farabi. Bunlar bu Türkiyənin içində universitetlər arasında mı mübadilə proqramıdır? Türkiyənin içində olanları da var. Sadəcə məsələn bir il deyək ki Tokatda təhsil alır, digər il Eskişehirdə təhsil ala bilər. Bu mübadilə proqramıdır. Amma bir də Erasmus var ki, hansı ki yenə Avropa Birliyinə üzv olan 28 ölkədə keçərlidir. Yəni hansı ki oradan seçə bilər. Məsələn mən nümunə kimi deyim, mənim Biləcik Şeyh Hedəbalidə təhsil alan tələbəm ikinci bu arada buna müraciət etmək olur sadəcə ikinci kursa və üçüncü kursa. Sonuncu kurs və birinci kursa mübadilə proqramları qəbul edilmir. İkinci kursdan etibarən çalışdı və üçüncü kursda bir semestr İspaniyada təhsil aldı. Yəni, atestatla gedən bir tələbə idi, atestatla müraciət etmişdi, sadəcə fəal oldu, diribaş oldu. Universitetin beynəlxalq əlaqələr şöbəsi ilə maraqlandı mübadilə proqramları ilə və bu şəkildə də istifadə etdi. Yəni, siz əgər potensiallı və istəkli hədəfləri olan birisinizsə, gediş önəmli deyil. Ora getdikdən sonra etdikləriniz və nümayiş etdiyiniz o səhnə önəmlidir, əsasən. Bəli. Və Nigar xanımın verdiyi məlumatlardan mən yəni bir nəticəyə gəlirəm ki, təhsil almaq istəyən bir tələbə üçün mümkün olmayan hal-hazırda heç nə yoxdur. Bəli. Çünki şirkətlərimiz buna imkan yaradır və siz müraciət edəndə, deyək ki, gəldiniz Qafqaz Təhsil Mərkəzinə və Nigar xanımla görüşdünüz. Deyirsiniz ki, mən Türkiyədə elə bir universitet istəyirəm ki, mübadilə proqramı olsun, ikili diplom versin. Bəli. Bütün bax bu anlayışları bizim veriliş elə onun üçün lazımdır ki, şirkətlər gəlib buradan təhsillə, xaricdə təhsillə bağlı önəmli məlumatları ötürsünlər. Ola bilər ki, normaldır. Yəni hər kəs hər şeyi bilməyə bilər. Hər şeyin mütəxəssisi var, elə ona görə də yəni mütəxəssislər. Və hansı ixtisaslar üzrə imtahansız qəbul var? Əslində biz bu haqda danışdıq. Bəli. Amma yenə də sadalayaq və imtahansız qəbul, atestatla qəbul dedikdə nəyə görə bizdə biraz buna belə yəni barmaq arası baxırlar ki, getdi atestatla qəbul oldu. Əslində qardaş Türkiyə ölkəsində də yurt dışı eğitim danışmanlıq firmaları var. Hı-hı. Hansı ki xaricdə təhsil bizim kimi Hı-hı. bu işlə məşğul olan. Onlar da türklərin lise diplomaları ilə, yəni atestatları ilə Avropa ölkələrinə yerləşdirmə edirlər.
çünki Türk vətəndaşları da Avropa üçün xarici vətəndaş sayılır. Yəni bu ümumi bir dünyəvi proqramdır. Yəni bu nə üçün başladı? Onun üçün başladı ki, ölkələr arası əlaqələr güclənsin. Bunun çox maraqları var. İqtisadi, turistik və ya hər baxımdan məzun olsunlar onların ölkələrindən və yaxud da təhsilləri biraz daha irəli getsin. Bir universitetdə nə qədər çox xarici vətəndaş varsa və ya bir ölkədə nə qədər çox xarici vətəndaş müraciət etsə, o onun prestijini yüksəldir. Aha. Ona görə də bunu asanlaşdırma layihələri başlandı və buna görə attestatla qəbul mümkündür. Biz əlbəttə ki, mən bunu çox istəyirəm deyim. Türkiyədə bizim attestatla yerləşdirdiyimiz universitetlərə türklər 2 ildən, 3 ildən hazırlaşırlar və bizim məsəl üçün DİM imtahanı, TGDK imtahanı olan kimi onların da çox çətin və ağır qəbul imtahanları var. Qazana bilmirlər. Yəni sizin çox rahat şəkildə şirkətə müraciət edərək attestatınızla qəbul aldığınız universitetə türk vətəndaşları xəyal kimi baxır və yaxud da daxil olanda axır ki, 2 ildə hazırlaşdım, daxil oldum kimi baxır. Eyni şey bizim üçün də keçərlidir. Bizim universitetlərə, yəni çətinliklə illərlə hazırlaşıb qəbul olduğumuz universitetlərə xarici vətəndaşlar gəlir rahat yəni, attestatla qəbul olurlar. Qeyri-leqal yox, bəli. Görəsən yalandımı, diplomum tanınacaqmı kimi baxmamaq, biraz araşdırmağı təklif edirəm. Biraz ətraf, yəni mütəxəssisdən soruşmağı təklif edirəm. Yəni əgər qohum əqraba bilsəydi, onlar da mütəxəssis olardı bu sahədə. Buna yəni, görə də mütəxəssis var. Əlbəttə. Təşəkkürəm müraciət. Mən çox təşəkkür edirəm. Təşəkkür edirəm Nigar xanım sizə. Qafqaz Təhsil Mərkəzinin rəhbəri və təhsil məsələləri üzrə ekspert Nigar Məmmədli studiyamızın qonağı idi. Daha bir verilişin sonuna gəldik, çatdıq. Bilik saatını izləyirdiniz. Sabah yenidən görüşəcəyik. Bizi izləməyi unutmayın. Sağ olun. We'll be right back.